Görün ne kadar zibilleri bırakırlar. Hatta kanalizasiya, tuvaletin suyunu da namusunu bırakırlar bu çaya. Lənkəran ayını Zövlə kəndidir. Ulum çayıdır, dada baba çayıdır. Vaxt vardı bu çaydan camaat yaxşı istifadə edirdi. Gör nə günə qalıb bura indi. Çay boydan boya 6-7, 8-10 kilometrlərə kimi hamısı bu gündədir. Bu hamısı dənizə axır. İcra kimi hara baxır. Bütün kətlər belənçinədir.